Qəbələ rayonunda dağlıq meşəli ərazidə itkin düşən şəxsin axtarışları davam edir. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, noyabrın 30-da 1973-cü il təvəllüdlü Həmidov Səyavuş İbrahim Xəliloğlunun rayonun mürəkkəb relyefli dağlıq meşəli ərazidə naməlum şəraitdə itkin düşməsi barədə Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumat əsasında Fövqəladə Hallar Nazirliyinin Şimal Qərb Regional Mərkəzinin xilas etmə qüvvələri axtarış işlərinə cəlb olunub. Aidiyyatı dövlət qurumları məlumatlandırılıb. Hazırda ərazidə hökm sürən əlverişsiz hava şəraitinə baxmayaraq, Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən vətəndaşın itkin düşdüyü ehtimal edilən istiqamətlərdə Dəmir Aparan çayının şimal-şərq hissəsi və Şonqar dağında meşənin dərinliklərinə doğru axtarış işləri davam etdirilir.